Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bakıda hədə qorxu ilə tələb etmədə təqsirləndirilən prodüser Təranə Səmədova və onun tanışı Rasim Həsənova hökm oxunub. Milli Az Reporta istinadən xəbər verir ki, bu barədə hökm Bakı Ağır Cinayətlər Məhkəməsinin hakimi Səbinə Məmmədzadənin sədirliyi ilə keçirilən prosesdə elan edilib. Hökmə əsasən Təranə Səmədova 6 il, Rasim Həsənova isə 7 il müddətinə azadlıqdan məhrum edilib. Qeyd edək ki, aparılan istintaq zamanı müəyyən olunub ki, Təranə Səmədova qeyri-rəsmi ər-arvad kimi yaşadığı Rasim Həsənovla birgə 6 ay Səfərovun foto şəkillərini əldə edib. Daha sonra həmin şəxslər foto şəkilləri Altayın ailə üzvlərinə göstərməklə yaşadığı məhəllədə yaymaqla, o cümlədən Instagram və digər sosial şəbəkələrində yerləşdirməklə hədələyib. Bu yolla Təranə Səmədovla Rasim Həsənov ondan 3000 manat tələb edib. Beləliklə, ötən ilin noyabrında onlar zərər çəkmiş şəxsdən ümumilikdə 1100 Amerika Birləşmiş Ştatları dolları məbləğində pulu hədə qorxu ilə tələb edərək əldə ediblər.